Bakıda qadın sahibkarların iqlim dayanıqlığındakı roluna həsr olunmuş konfrans keçirilib. Tədbir qadınların yaşıl iqtisadiyyat və davamlı inkişaf sayəsində liderlik imkanlarını təşviq etməyə yönəlib. Konfrans çərçivəsində su, enerji və dayanıqlılıq üzrə beynəlxalq ekspert Jean Mitchell onlayn formada çıxış edərək iqlim dəyişikliyi ilə mübarizədə qadınların roluna dair qlobal təcrübə və yanaşmalarını iştirakçılarla bölüşüb. Tədbirin ekspert panelində bir neçə mövzu müzakirə olunub. Bunlar iqlim dayanıqlığı alətləri, davamlı biznes strategiyaları və yaşıl iqtisadiyyatda sahibkarlığın roludur. Sahibkar qadınların iştirak etdiyi panel sessiyalarında sosial müəssisələr, üzvü əkinçilik, sağlam qida istehsalı və arıçılıq sahələrində uğur qazanan qadınlar şəxsi təcrübələrini iştirakçılarla bölüşüblər. Konfransda ümumilikdə 60-dan çox qadın sahibkar iştirak edib. Tədbirin sonunda Sustainable Transition Consulting Təşkilatının həm təsisçiləri Şəmsiyə Mustafayeva və Xalisə Şahverdiyeva Azərbaycanda iqlim sahəsində qadın liderlər şəbəkəsinin yaradılması və inkişaf istiqamətində növbəti addımları müzakirə ediblər. Layihənin əslində ideyası COP ərəfəsini əhatə edirdi. Biz COP-da aktiv iştirak edirdik, özümdə və ətrafımdakı olan dostlarımız da. Və bizim ən çox gördüyümüz odur ki, regiondan olan insanların, xüsusilə qadınların daha çox cəlb etmək lazımdır prosesə. Və o baxımdan biz düşündük ki, bu layihəni hazırlayaq və regionda xüsusilə kiçik qadın sahibkarların iqlim dəyişikliyinin artırılmasına bağlı həm onları məlumatlandıraq, həm onları mərkəzlərdə, böyük regionda olan şəbəkələrlə əlaqələndirək ki, təcrübə mübadiləsi olsun, eyni zamanda onlar öz bizneslərini davamlı və dayanıqlı edə bilsinlər. Bu həqiqətdir ki, qadınlar və uşaqlar ən çox əziyyət çəkirlər iqlim dəyişmələrindən. Amma bu günlərim istəyirik qadınları iqlim dəyişmələrinin qarşısını almağa töhfə verən güc kimi göstərək. Fikir versəniz görərsiniz ki, iqlim dəyişmələrinin neqativ təsirlərindən danışmırıq. Danışırıq ki, qadın sahibkarlar nə edirlər və nə edə bilərlər. İlk dəfədir ki, bəlkə yerli praktikanı belə pedestala qoymuşuq. Yerli praktikanı bir-birindən öyrənmək mədəniyyətini təbliğ təşviq eləmək istəyirik. Gördüyünüz kimi çox maraqlı diskussiyalar gedir və məqsəd onun var ki, həm qadınlar şəbəkələşsinlər, yaxşı praktikanı bir-birinə öyrənsinlər, həm də iqlim dəyişmələrinin qarşısını ala bilən güc-qüvvət kimi özlərini göstərsinlər.